Azərbaycanın ali məktəblərində tədris ilinin müddəti 15 gün uzadılıb. APA-nın xəbərinə görə bu barədə Təhsil Nazirinin müavini Firidun Qurbanov əmr imzalayıb. Əmrdə qeyd edilib ki, buraxılış kursları istisna olmaqla digər tələbələrin dərsləri martın 27-sində başlayacaq və mövcud akademik təqvimi ilə müəyyən edildiyi kimi mayın 30-una dək deyil, iyunun 15-inə dək davam etdiriləcək.